Ermənistan tərəfi təxribat xarakterli məlumatlar və dezinformasiya yaymaqda davam edir. Belə ki, bu dəfə saxta xarici nömrələrdən vətəndaşlarımıza mesaj göndərilərək onlara raket hücumu təhlükəsi olduğundan yaşadığı əraziləri tərk etmələri barədə saxta çağırışlar edilir. Yeniyavaz.com xəbər verir ki, bu barədə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən daxil olan məlumat da bildirilir. Ritin yanında Elektron Təhlükəsizlik Xidməti bildirir ki, məqsədi əhali arasında qorxu və təşviş yaratmaq olan bu məlumatlar həqiqəti əks etdirmir. Vətəndaşlardan yalnız rəsmi mənbələrdən verilən məlumatlara etimad etmələri, tanımadığı xarici nömrələrdən gələn zəng və mesajlara cavab verməmələri, həmin nömrələri bloklamaları, mesajları spam olaraq şikayət etmələri xahiş olunur. Həmçinin hər hansı kiber insidentlə üzləşdiklərində və ya metodiki dəstəyə ehtiyacları olduqda vuv.az saytı və ya reports.az elektron poçt ünvanı vasitəsilə elektron təhlükəsizlik xidmətinə müraciət etsinlər. Eyni zamanda vətəndaşlardan xahiş edirik ki, baş verən kiber insidentlərlə bağlı ekran görüntülərini və digər elektron sübutları saxlasınlar və Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidmətinə göndərsinlər.